Askarida uşaqlarda çox görülən parazit növlərindən biridir. Belə ki, askaridanın yaranma səbəbləri uşaqların gigiyena qaydalarına düzgün riayət etməməsi, əl yuma vərdişlərinin zəif olması, bununla başqa onların yaxşı yuyulmamış meyvə tərəvəzlərdən çox istifadə etməsi, dırnaq yemə vərdişlərinin olması və həmçinin təmiz olmayan içməli sulardan istifadə askaridanın ən sıx yaranma səbəblərindən sayılır. Askaridanın əsas əlamətlərindən isə uşaqda qarnında ağrı, xüsusilə göbək ətrafında ağrının olması, halsızlıq, iştahsızlıq, yeməkdən imtina etmə, ürək bulanmalarının olması, uşaqda ağızdan su axma, diş qıcama kimi əlamətlərin olması askaridanın əsas əlamətlərindən biridir. Askaridada həmçinin uşaq xroniki olaraq tədricən qan itirdiyinə görə qan azlığı əlamətləri də görülür. Belə ki, askarida digər parazitlərdən fərqli olaraq özünün invaziya müddətində ağciyərlərdən, bronxlardan da keçdiyinə görə bəzən uşaqlarda keçmək bilməyən öskürəklərin səbəbi kimi də görülə bilər ki, bu çox əhəmiyyətlidir, bunun diaqnostikası çox əhəmiyyətlidir. Çünki öskürəyin səbəbi kimi askarida bilinməsə, uşaqlarda Löfer pneumoniyası deyilən ağır bir vəziyyətə də gətirib çıxarda bilər. Bundan başqa, askaridanın diaqnostikasında biz nəcisin ümumi analizi müxtəlif aralıqlardan bir verməklə askaridanı diaqnostika edə bilərik. Askaridanın müalicəsində bəzən yanlış olaraq aylarla dərman preparatları təyin olunur. Bəzən bir uşağa bitki tərkibli siropu bir ay boyunca içmək tövsiyə olunur ki, bu tamamilə səhvdir. Çünki həqiqətən də bir ay uşağa boşuna dərman içirmək uşaq üçün çox böyük bir stresdir. Əslində isə askaridanın müalicəsi bir günlük, bəzən isə maksimum 3 günlük dərman müalicəsi ilə bu parazitdən tamamilə qurtulmaq mümkündür. Askaridanın profilaktikasına gəlincə, askaridanın qarşısını almaq üçün şərti gigiyena qaydalarına riayət etmək yetərlidir. Bəzən valideynlər yanlış olaraq ildə bir dəfə heç həkimlə məsləhət etmədən uşağa qurt dərmanı verməyə çalışırlar ki, askaridanın qarşısını alsınlar. Halbuki askaridanın profilaktikası dərmanla deyil, sadəcə şərti gigiyena qaydalarına riayət etməklə, əl yumaqla, dırnaqları tez-tez tutmaqla, meyvə tərəvəzləri yaxşı yuyub istifadə etməklə, içməli suyu düzgün seçməklə bu qurtdan tamamilə qorunmaq mümkündür.